Sentyabrın 3-də Bakıda və Abşeron yarımadasında yağmursuz. Cənub-şərq küləyi əsəcək. Yeniyavaz.com xəbər verir ki, bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Bildirilib ki, havanın temperaturu gecə 20-25 dərəcə isti, gündüz 33-38 dərəcə isti, Bakıda gecə 23-25 dərəcə isti, gündüz 35-37 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 60-65%, gündüz 30-35% olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz, şərq küləyi əsəcək, havanın temperaturu gecə 20-25 dərəcə isti, gündüz 35-40 dərəcə isti, dağlarda gecə 12-17 dərəcə isti, gündüz 24-29 dərəcə isti olacaq. Xəbər verdiyimiz kimi, bugün Azərbaycan Prezidenti İlham Əliyev, İtaliya Prezidenti Sergio Mattarella'nın, İtaliya Nazirlər Şurasının sədri Mario Draghi'nin və T-European Jose Ambrasetti Beyin Mərkəzinin dəvəti ilə Çernobil şəhərində dünya, Avropa və İtaliya baxış və rəqabətli strategiyalar üçün bugünün və sabahın senarisi mövzusunda 48-ci Beynəlxalq Çernobil Forumunda əsas qonaq qismində iştirak edib. Yeniyavaz.com xəbər verir ki, Real TV-nin forumundan təqdim edilən canlı yayımında maraqlı anlar yaşanıb. Belə ki, İlham Əliyev forumun keçirildiyi məkana daxil olarkən canlı yayımda televiziyanın jurnalisti ilə salamlaşıb. Bu görüntülər sosial şəbəkələrdə gündəm olub. Həmin kadrları təqdim edirik.